Selamlar. Bugün sizinle bir meyveden, yəni albalıdan, eyni zamanda iki qış hazırlığı. Həm ləzzətlə quru meyvə kimi yeməyə, şirniyyatlarda istifadə etməyə albalı su qatı, həm də ki albalı siropu hazırlayacaq. Hər ikisi də çox lazımlı qış tədarükləridir. Meyvələri təmiz yumuşuq, saplaqlarını çıxarırıq. Saplaqlarını da biz atmırıq, çay dəmləyirik. Bu, təbii diuretikdir. Bədəndən ödəmin atılmasına kömək edir. Bundan arıqlamaq üçün çay dəmləyib içə bilərsiniz. Hətta əgər albalı ağacı həyətinizdə varsa, yarpaqlarını da yığın, qurudun. Yarpaqlarını da saplağı ilə bir yerdə dəmləyin. Çox ətirli çay olur. Həm ləzzətli olur, həm də ki arıqlamağa kömək edir. Albalıların tumlarını çıxarıb yığırıq. Meyvələrin saplağını, tumlarını təmizlədikdən sonra çəkdik. Burada 1 kilo 300 gram albalı var. Siz sukatı tamamilə şəkərsiz də hazırlaya bilərsiniz. Amma şəkər əlavə edəndə daha da dadlı olur. Ona görə də biz bu dəfə şəkər tozu ilə hazırlayacağıq. Şəkər tozu əlavə etmədən hazırlamaq istəsəniz, əgər necə etməlisinizsə onu işin gedişində sizə deyəcəyim. Şəkərli etmək üçün təmizlənmiş meyvənin çəkisinin hər kilosuna 200 gram şəkər tozu əlavə olunur. Bizim 1 kilo 300 gram meyvəmiz var, yəni təmizlənmiş çəkisini deyirəm. Ümumi 250 gram da şəkər tozu götürmüşük onun üçün. Qazana bir qat albalı, bir qat şəkər tozu, bir qat albalı, bir qat şəkər tozu bu qaydada yığırıq. Meyvələri üzərinin qapağını örtüb elə mətbəxtə gözlədirik ki, albalının suyu artsın. Əgər şəkərsiz eləmək istəsəniz, yenə də eyni qaydada, bu qaydada tumlarını təmizləyirsiniz. Elə tökürsüz qazana, qapağını örtürsüz. Şəkərsiz də onun qalır, suyu artır. Şəkərlədiyimiz albalıları 3 saat gözlətdik, artıq hazırdır. İndi süzüb meyvəni şirədən ayırırıq. Mən bayaq sizə dedim ki, şəkərsiz halda da belə gözlədin, şirəsi ayrılacaq. Amma bəzən elə meyvələr olur ki, onun tərkibində şirəsi az olur, ləti çox. Əgər görsəniz ki, meyvənin şirəsi az ayrılıb, çünki bu şirə bizə lazımdır sukatı hazırlamaq üçün, kifayət qədər olmalıdır. Əgər az ayrıldığını görsəniz, onda şirəyə biraz adi qaynar su qatın, artırın. İstəsəniz, kənarda meyvə əziyib, şirəsini çıxarıb da qatıb artıra bilərsiniz şirəni. Kim necə istəyirsə, kimə necə rahatsızsa elə də etsin. Şirəni ocağın üzərinə qoyuruq, içərisinə yenə də 250 qram şəkər tozu əlavə edirik və gözləyirik ki, şirə qaynara düşsün. Bəh qaynamalıdır. Ayrılan köpüklərini də yığıb atırıq. Şirə bərk qaynamağa başlayanda qazı söndürüb meyvələri əlavə edirik, qarışdırırıq və şirə tam soyuyana qədər meyvələri onun içərisində saxlayırıq. Amma arada bir qarışdırırıq, alt üst edirik ki, meyvələrin hər tərəfi şirəyə dəysin. Bu soyacaq, amma işimizi bundan əvvəl etdiyimizlə davam etdirəcəyik. Yəni sizə bütün qalan prosesləri onun üzərində göstərəcəyik. Bunu fərqli albalı sortundan hazırlamışıq. Saplağı uzun və bir qədər açıq rəngli albalıdandır. Artıq soyuyub, indi süzüb meyvələri şirədən ayırırıq. Meyvələrini məcməklərə töküb yayırıq, otaq şəraitində qurumağa qoyuruq. 3-4 günə quruyur. Yeyilməyə hazır sukat olur. Amma biz indi bunun qurmağını gözləsək, vaxt keçəcək, albalının mövsümü qurtaracaq, siz yararlana bilməyəcəksiniz. İstəyirik ki, tez paylaşaq sizinlə. Düzdür, bunu paylaşmışıq, amma yeni izləyicilər görmürlər. Onlar üçün yeniləmək istəyirik videonu. Keçən əldən bir ovuc sukat qalıb, albalı sukatı qalıb, onu indi sizə göstərik.
Bunu da inşallah hazır olanda bizi Instagram'dan izleyin. Orada hikayede sizinle paylaşacak bunların hazır halini. Bu da bizim keçen ildən qalma bir ovuc skatımız. Çox ləzzətlidir. Elə belə kişmiş kimi, quru meyvə kimi yiyə bilərsiniz. Kekslara, piroqlara əlavə eləyə bilərsiniz və s. İstəsiniz elə aşqarıya, düyə əlavə eləyə bilərsiniz. Düyün içərisində dəmə qoyanda əlavə eləyin. Şirəni isə ocağın üzərinə qoyuruq, qaynadırıq. İstədiyiniz qədər qaynadıb, istədiyiniz qatılığa gətirə bilərsiniz. Biz 15 dəqiqə qaynadacağıq. Qaynar olanda duru görünə bilər, amma qaldıqca qatılaşır. Qaynara düşür, 15 dəqiqə qaynayır. Sterilizə etdiyimiz şüşələrə doldurub, qapaqlarını möhkəm bağlayırıq və bu şəkildə qışa saxlayırıq. Bundan da kisəl hazırlaya bilərsiniz. Bisküvitləri, isladı, tortların bisküvitini islada bilərsiniz bununla. Və s. və s. Qazlı suya, adi suya əlavə eləyib içə bilərsiniz. Bugünləri biz sizinlə bir meyvədən iki qış hazırlığı etdik. İkisi də çox işə yarayan, qışda tapılmış kimi olan çox faydalı qış hazırlıqlarıdır. Bu qədər. Bu gözəl videonu da sizinlə paylaşdıq. İnşallah faydalı olduq sizə. Siz də hazırlayarsınız, faydalanarsınız. Sürələriniz bol, ruzulu, bərəkətli olsun. Like etməyi, şərh yazmağı unutmayın. Hələlik.